Bakıda mayın 10-da keçiriləcək Gül Bayramına artıq indidən aprelin əvvəlindən hazırlıq başlanıb. Hər il olduğu kimi Heydər Əliyev Sarayının önündəki parkda çadırlar qurulub, güllərin nümayişinə ayrıca metal dayaqlar quraşdırılır, bəzək bitkiləri əkilir. Gül Bayramı Azərbaycanda 2004-cü ildən keçirilir. Bakı İcra Hakimiyyəti hər il bayram münasibəti ilə onlarca ölkədən milyonlarca gül çiçək gətirdir, atış və şanlıq təşkil edir. Zaman-zaman Gül Bayramına etirazlar da diqqət çəkib. Özəlliklə 2009-cu ilin aprelində Dövlət Neft Akademiyasında baş verən terror olayında 25 insanın qətlindən sonra ictimaiyyətdən bu bayrama ertələnmə tələbləri gəlmişdi, amma hökumət bayramı keçirməkdə israr etmişdi. Bu ilki Gül Bayramı qoşunların təmas xəttində gedən 4 günlük döyüşlərdən sonralara təsadüf edir. Azərbaycan 30-dan artıq hərbçi və dinç sakinini itirib. Bu durumda Gül Bayramının keçirilməsinə etiraz edənlər də var. Gül Bayramı nahaq yerə təxirə salınmadı. Bizdə belədir də həmişə. Heç bir şey fikir verən yoxdur. Neftçilər qırılır, atəş və şanlıqdır. Şəhidlərimiz qırılır, Gül Bayramıdır. Əgər cəbhədə bir uğur qazansa, onda şəhidlərin xatirəsində də yaxşı olar ki, Gül Bayramı keçirdik. Ancaq belə bir vəziyyətdə mən tərəfində deyiləm. Müharibə gedirsə, əgər onlar orada vuruşurlarsa, burada Gül Bayramını kimdən keçirdəcəklər? Mən düşünürəm ki, harbidə müharibə ola bilər, amma bu bizim xeyrimizdədir. Yəni, burada biz müharibə gedir deyə, torpaqlarımızı geri alırıq deyə üzülməli deyilik və buna görə də bayramlara falan geri qalmamalıq, normal baxıram buna. Məncə, Gül Bayramı olmalıdır. İnşallah biz qələbə çalacaq. Həmin müddətə qədər, belə deyək, Gül Bayramını, belə deyək, iki qat bizim üçün inşallah bayram olacaq. Çəkiliş qrupunun rastına çıxan Bakı sakinləri, adi vətəndaşlar belə deyirlər. İqtisadçı ekspert Natiq Cəfərli sözü gedən bayrama öz ixtisası prizmasından yanaşır. İki devalvasiyadan sonra əslində manatla indiki gül bayramına daha çox vəsait xərclənməli olacaq. Çünki gətirilən güllərin böyük əksəriyyəti xaricdən ölkəmizə gətirilir. Bu güllər təbii ki, valyuta ilə alınır və manat ekvivalentində bu il ən bahalı gül bayramının keçirilməsi ehtimalı çox yüksəkdir. Son dövrlərdə cəbhədə olan gərginlik, təmas xəttində atəşkəsin pozulması, çoxlu sayda şəhidlərimizin olması təbii ki, bu bayram əhval-ruhiyyəsindən söhbət gedə bilməz. Hər an pozula biləcək atəşkəs bayram əhval-ruhiyyəsindən çox-çox uzaqdadır. Bakı Şəhər İcra Hakimiyyətindən Azadlıq Radiosuna bu deyilənləri şərh etməyəcəklərini bildirdilər. Gül Bayramı mayın 10-da indiki dövlət başçısı İlham Əliyevin atası, mərhum prezident Heydər Əliyevin doğum günündə keçirilir. Ona xərclənən vəsait adətən açıqlanmır.